Salam değerli izleyiciler, zähmet olmasa videonu beğenip kanala abone olun. Reylerde Xankendi Azərbaycandır yazın. Ermənistanla Azərbaycan arasında baş veren son hərbi qarşıdurmaların nəticələri tədricən ortaya çıxır. Məlum olub ki, Ermənistanın təxribatlarına cavab olaraq, ordumuz bir sıra yüksəklikləri nəzarətə götürməklə Azərbaycana qarşı hərbi təhlükələri və təzyiqləri zərərsizləşdirib. Ancaq həmin qarşıdurmadan sonra qərb ölkələrindən Azərbaycana qarşı təzyiqlərin olması da müşahidə olunur. Tarix boyu ermənilərdən istifadə edən güc mərkəzləri indi də onların təxribatlarını görməzdən gəlmək, düşmənin arxasında durmaqla regionda iştiraklarını legitimləşdirməyə çalışırlar. Bu məqsədə Azərbaycana əleyhinə təbliğatı artırdıqları müşahidə olunur. Brüssel görüşündən sonra sülh sazişi istiqamətində proses davam etməli, sülhün hazırlanması prosesi irəli aparılmalı idi. Düzdür, Paşinyan xaricdə bir Ermənistanda isə başqa söz deyirdi. Ancaq ayın 13-də erməni təxribatı ərazimizin minalanmasına cəhd göstərilməsi, bizim hərbçilərin qətlə yetirilməsi təbii olaraq cavab reaksiyasına səbəb oldu. Konkret olaraq Azərbaycana təhdid yaradan atəş nöqtələri susduruldu. Hərbi hissələrimiz tapşırığı yerinə yetirdi. Təhlükə yaradan obyektlər zərərsizləşdirildi. Putinin maraqlı mövqeyi də oldu. Məsələn, 2020-ci il müharibəsində Putin deyirdi ki, biz qarşı bilmərik, müharibə Qarabağda Azərbaycanın daxilində gedir. İndi dedi ki, müharibənin Qarabağa adiyyəti yoxdur, dava Azərbaycan-Ermənistan sərhədində gedir. Əlbəttə, rusların mövqeyi bugün belədir, sabah dəyişə bilər. Türkiyə də Azərbaycanla birlikdə nüfuzunu artıraraq bütövlükdə Qafqaza təsirini daha da gücləndirməyə çalışır. Yəni, geosiyasi proses gedir. Burada da Azərbaycan mümkün qədər öz mənafeyini qorumalıdır. Təsvir olsun ki, bizim itkilərimiz oldu. Şəhidlərimizin sayı çoxdur və Azərbaycan hakimiyyəti bunu araşdırmalıdır. Bu ciddi məsələdir. Kimin məsuliyyəti varsa cəzalandırılmalıdır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.